MFL komandaları ile tanışlığımız devam ediyor. Bu defeki komanda Milli Meclisi temsil edir. Diyeceksiniz ki stop, bir dəqiqə, Milli Meclis, bəs rəsmilik, bəs futbola vaxt tapmaq. Futbolda iştirakımız çox böyükdür, genişdir. Həm millət vəkilləri, həm aparatın əməkdaşları birgə. Biz yəni öz rəsmi işimizdən əlavə futbolu olan sevgimizi də çalışırıq, belə də göstərək. Hal-hazırda bütün digər dövlət orqanları arasında olan bu futbol komandaları arasında biz ən güclü hesab oluna bilərik. Həftədə iki dəfə stabil olaraq biz futbol oynayırıq. Milli Məclisin futbol, sevən futbolu oynaya bilən insanlar müxtəlif vaxtlarda, müxtəlif dövrlərdə qoşulur komandaya. Cavan kadrlar işə gələrkən biz mütləq şəkildə dəvət edirik onları komandaya gəlsinlər. Bir çoxları komanda kimi ilk addımlarını atsa da, Dream Team adlanan bu komandanın nailiyyətlərlə dolu tarixi var. Biz artıq 10-11 ildir bir komanda şəklində fəaliyyət göstəririk. Zarafat bir müddət deyil. Bir sıra turnirlərdə iştirak etmişik. Onlardan ən yadda qalan turnirlər 2008-ci ildə biz ilk dəfə də Azərbaycanda bütün dövlət qurumları arasında bir turnir yaratdıq. Bizdən gəldi bu təşəbbüs və həmin turnir 2008-ci ildə Milli Məclisin, yəni parlamentin, Azərbaycan parlamentinin 90 illiyinə həsr olunmuşdu. Və həmin turnirdə də səhv eləmirəmsə 12-14 komanda iştirak etdi və 2008-ci ildə həmin turnirin qalibi Azərbaycan Respublikasının Daxili İşlər Nazirliyi oldu. Ondan sonra üstündən bir neçə il keçəndən sonra 2011-ci ildə biz eyni tipli bir turnir təşkil etdik və turniri həsr elədik Ulu Öndərin yubileyinə və artıq həmin 2011-ci ildə təşkil olmuş turnirdə Milli Məclis çempion oldu və belə demək olar ki, biz hazır ki çempionuq. O ki, qaldı başqa yadda qalan turnirlərə biz bizim millət vəkillərimizlə bir yerdə 2016-cı ildə Antalya'da keçirilən parlamentlər arası bir beynəlxalq bir turnir keçirilmişdi. Biz orada iştirak etdik və orada Azərbaycan parlamenti ikinci yerə nail oldu, ikinci yerə çıxdı. Sərbəst vuruş kullanılacaq. Adil Variyev duran topları kullanan isim, serbest vuruşu doğrudan kaleye gönderdi, harika bir gol attı. Osman Boyraz topu ağlarında görüyor. 18. dakika, Azerbaycan Türkiye karşısında 1-0 öde. Bu mesela bu hemen o turnirde kazandığımız kubukun kubuktu. Çoxları üçün olduğu kimi, futbol onların da həyatının ayrılmaz hissəsidir. Futbol hər bir insanın, yəni kişi, xüsusilə kişilərin əksəriyyətinin sevimli bir idman növüdür. Belədirsə, onda niyə komanda 13-cü yerdədir? MFL turnirində iştirakımız bir qədər həvəskar xarakter daşıyır. Çünki biz bunu dincəlmək üçün, ləzzət almaq üçün edirik. Bu bizim üçün qeyri-peşəkar şəraitində baş verən bir proses. Gəlin fair play mübarizəsi aparaq. Çünki mən hərdən deyib baxıram, görürəm oyunçular, digər komanda oyunçuları necə özlərini belə öldürürlər, vururlar. Düzdür, biz də çalışırıq, amma bu yenə də qeyri-profesional bir çempionat, turnirdir. Ona görə də gəlin dostcasına bir mübarizə aparaq. Profesional futbolla məşğul olan insanlar var. 3 il bundan əvvəl olsa da belə, profesional futbolla məşğul olan insanlar bizdən arasında çox böyük fərq var. Və ona görə də belə komandalarla meydançaya çıxanda çox çətin olur. Və hərdən bir belə oyunlarla rastlaşırsan ki, artıq fikirləşirsən ki, bəlkə heç iştirak eləməyik belə turnirdə.
Sözsüz ki, MFL'de mübarizə aparmaq çətindir. Milli məclisdə işləyib buna vaxt ayırmaq isə qeyri-mümkün görsənə bilər. Amma komandanın oyuncusu Rəşad Əzizov daha irəli getdi. O, həyatına Azərbaycan KVN Ligasını yaradıb əlavə etdi. Əsas məsələ ondan ibarətdir ki, həm futbol, həm də KVN-də oynamaq komandadan asılıdır. Komanda şəklində çıxış eləmək həmişə asan da olur. Çünki sən daima bilirsən ki, sənin yanında dostun, dostvarın var və onlar sənə daima olaraq həm dayaq, həm də kömək edə bilərlər. Həm KVN-də, həm də bu futbol komandamızda, Dream Team-də mən yaxın dostlarımdan biri olan İlkin Məmməd var. Həm deməli, KVN-də həm təsisçidir, bu Azərbaycan Şəhərli Cavablar Klubunun mənim kimi. Amma komanda da bizim kapitanımızdır və yəni bu səbəb imkan yaradır ki, doğrudan da bu bütün işləri biz uğurla çalışaq eləyək. Bir halda ki, komanda Milli Məclisi təmsil edir. Maraqlıdır, Dream Team özü tez-tez mi məclislər keçirir? Ən əvvəldən biz yığışmışdıq ki, bu prosesi başlayaq. Çünki hər bir prosesi başlayarkən sən hər tərəfdən onu təhlil etməlisən. Ümumiyyətlə, bu lazımdırmı sənə? Yəni bu turnirə gəldikcə, bu MFL turniri nə qədər bizim komandamıza lazımdır və yaxud lazım deyil? Çünki biz Milli Məclis aparatını təmsil etdiyimizə görə həm bu da bir qədər məsuliyyət gətirirdi bizə. Turnirə qatılandan sonra hiss elədik ki, yəni bir qədər bizim səviyyəmiz o qədər də yaxşı deyil. Və biz bunun üzərində işlər aparmalıyıq. Bu əlbəttə ki, bir qədər yeni təhlilləri, yeni yığıncaqları tələb etdi. O nə futboldur ki, revanş olmasın. Biz də hesab edirik ki, bu rəqiblərlə biz bir də görüşsək, yəni nəticə tam fərqli ola bilər. Ona görə də biz hər bir vaxt ən güclü komandalarla birbaşa Elevenlər onları dəvət edirik bizim meydançamızda gəlsinlər və biz onları qarşılayaq, bir də oynayaq və nəticədən asılı olmayaraq futboldan həzz alaq. Rəqibdən qorxmadan ona öz oyunumuzu göstəririk. Ən güclü komandalar var, çox böyük çətinliklər bizdən çəkir. Misal üçün, Montin FK komandası bizlə oyunda yalnız axırıncı dəqiqələrdə bir qolu vuraraq bizi qabaqlaya bildi. Bizim üçün heç bir rəqib qorxulu deyil və hər bir komanda ilə biz mübarizə aparmağa hazırıq. Dream Team tərcümədə arzulanan komanda deməkdir. Elədirsə, niyə hər kəs belə komanda arzulamalıdır? Çox adam fikirləşə bilər, bu bir qədər zarafata oxşuyur. Komandanın adı Dream Team, amma hal-hazırda 13-cü yerdəyik. Amma mən hesab edirəm ki, bu komanda doğrudan arzu edilən bir komandadır. Çünki bu komanda da yalnız dostlardır. Dostların arasında olmaq, bunlarla bir yerdə kimləsə mübarizə aparmaq, bu böyük bir nailiyyətdir. Bu böyük bir xoşbəxtlikdir. Çünki sən dostla heç vaxt uduza bilməzsən.